proqram bəli, ideoloji sənəddir. Bu şübhəsiz. Bu proqram nə qədər ki partiya qurulmaqda olacaq, müzakirələr davam olacaq. Çünki yekun sənəd kimi artıq partiyanın proqramı kimi qəbul olunacaq və digər təsis sənədləri ilə birlikdə qeydiyyat üçün müraciət olunacaq. Amma aşağı yuxarı bütün mahiyyətli sənəd hazır sayılır. Üzərində redaktə işləri gedir. Ondan sonra biz ümid edirik ki, imkanımız çatacaq onu Rus və İngiliz dillərinə tərcümə edək. Biz proqramda ölkəmizi hara aparmaq istədiyimiz haqqında çox qısa desək, bu cür ifadə edin proqram sənədini, hara aparmaq istədiyimiz haqqında düşüncələrimizi, mövqeyimizi, ortaq mövqeyimizi ifadə eləmişik. Onu da deyim ki, asan iş deyil bu. Çünki aydındır ki, hərənin öz peşə yönümlü bilikləri var, üstəlik dünya görüşündən məhdudlaşan bilikləri var. Ona görə bu kollektiv bir müəlliflik sənədidir. Burada əlbəttə ki, ixtisasa uyğun hərə öz bölümünü işləyib, ixtisasçılar ixtisas bölümünü işləyib, təbii ki, təhlükəsizlik, xarici siyasət, hüquqşünaslarımız hərə öz özünə aid bölümünü daha çox üzərində işləyib. Ancaq bu iş də o demək deyil ki, yəni bu bir elmi sənət deyil ki, burada müəlliflik hüquq olsun kimisi adına. Bu bir kollektiv sənətdir, çox uzun sürən müzakirələrin nəticəsidir. Çox kəskin mübahisələrin nəticəsidir, onu da sizə deyim. İçində kompromis bir sənətdir. Yəni, təbii ki, hərənin özünə qalsaydı, yəqin ki, biraz başqa cür bir sənəd alınardı. Amma bu, həqiqətən kompromis bir sənətdir, kollektiv bir iradənin məhsuludur. Dörd bölüm var, dörd böyük bölüm var, artıq Natif bəy dedi. Real cümhuriyyət, real güvən, real insan və real tərəq. Bu cür fəsilləndirilmişik proqramımızı. Bu proqram gələcək haqqında dediyim kimi. Real cümhuriyyətdə ilk bölümü biz Azərbaycanı parlament respublikasına keçən bir formada təsbit etmişik. Yəni, biz Azərbaycanın gələcəyini parlament respublikası kimi görürük. Əlbəttə, keçid dövrü üçün, bizim üçün proqramda ayrıca nəzərdə tutulan bir sənəd olacaq, keçid dövrü qanunu. Orada ayrıca bir məsələ bəyin olacaq, amma keçid dövrü üçün, yəni bu da keçid dövrü deyəndə çox nisiyə və qeyri-müəyyən bir müddət deyil. İlk 5 illikdə hazır ki, sistemdən istifadə olunacaq, prezidentin güclü səlahiyyətlərindən istifadə olunacaq ki, tezliklə vacib islahatları həyata keçirmək mümkün olsun. Amma indidən də deyirik, seçkilərə gedəndə də bunu təkrarlayacağıq. Biz ilk 5 ilin yekununda parlament respublikasını qurub tətil verməyi planlayırıq ölkəmiz üçün. Nədən parlament respublikası? Çox tartışılan mövzulardan biridir. Facebookda da bununla bağlı çox sual almışıq. Ətraflı danışmaq həvəsli olanlar təbii ki, bu haqda ayrıca bir müzakirə təşkil edə bilər, amma bizim inandığımız odur ki, və zatən empirik göstəricilər də bunu aydın deyil. Amerika Birləşmiş Ştatlarından başqa heç yerdə prezident respublikası demokratiya ilə nəticələnmir. Əksinə, güclü, bir əldə cəmləşən güclü prezident səlahiyyətləri müxtəlif dövlət çevrilişləri, xuntalar və klanlar üçün cəlb edici bir demək, ünvana çevrildi. Və kim ki o səlahiyyətləri ələ keçirdi, uzun müddət onları əldən buraxmaq istəmirdi. Və bunun istər Latin Amerikası olsun, istər Afrikası olsun, istər Asiyası olsun, istər post-sovet ölkələri olsun. Onun içində xristiyan ölkələri də var, müsəlman ölkələri də var, varlı ölkələri də var, kasıb ölkələri də var. Gördüyünüz kimi nə dini, nə iqtisadi, nə sosial, nə coğrafi vəziyyətinin asılı olmayaraq prezident respublikaları ABŞ-ın özündən başqa heç yerdə demokratiya və hüququn üstünlüyü ilə nəticələnmədi. Bu təsadüf deyil, biz buna səmimi inanırıq. Və bizim təbii ki, ilk respublikamızla da bir mənəvi bağlantı yaranır burada. Çünki ilk respublikamız 18-ci ildə məhz parlament respublikası şəklində qurulmuşdur. Amma bu daha çox mənəvi ritorik bir nüfuz kimi istifadə olunan argumentdir. Əslində isə biz ölkəmizin həm daxilində rəngarəngliyini, həm ölkədə
siyasi vəziyyəti və iqtisadi vəziyyəti canlandırmaq məqsədi ilə məhz parlament respublikasını hədəfləmişik. Çünki prezident respublikası yekunda iki partiyalı sistemdən nəticələnir. Ancaq majoritar seçki sistemi ilə nəticələnir. Orada proporsional seçki sistemi mümkün deyil. İki palatalı parlament tələb edir. Yüksək ehtimalla federallaşmanı ehtiva edir. Bu, bütün ölkələrdə biz bunu görmüşük. Parlament Respublikası isə daha çox partiyalı sistemə şərait yaradır. Proporsional seçki sisteminə gedildikdə bunun lap aydın görəcəyik. Seçki bölümümüzdə bu var. Ona görə biz hədəfimizi Parlament Respublikası vurmuşuq. Parlament Respublikasında qısa bildiyiniz kimi prezident təbii ki var, amma o sadəcə dövlət başçısıdır. O icra hakimiyyətinin başçısı deyil. O siyasətdən kənar bir figurdur. Heç bir siyasi partiyanın üzvü olmayacaq. Fövqəladə səlahiyyətləri olacaq. Əgər parlament böhranı, hökumət böhranı və yaxud büdcə böhranı zamanları təbii ki onun fövqəladə səlahiyyətləri işləməyə başlayacaq. Amma normalda prezident ancaq dövlət başçısı funksiyalarını yerinə yetirəcək. Qanunvericilik təşəbbüsü hüququ olmayacaq, ancaq veto hüququ olacaq, qanunlar imzalacaq. Formal olaraq baş nazir və nazirlər təyin edəcək. Aşağı yuxarı güman edirəm bu bilikləriniz var, başqa ölkələrdən bilirsiniz bunu. Necə təsəvvürsünüz? Xalq seçəcək? Yox, yox, yox. Prezidenti, biz dediyimiz ki, siyasətdən kənar olduğu üçün heç bir siyasi partinin üzvü olmayan bir adam kimi ancaq parlament seçəcək. Xalq seçkilərinə getmək deyə çoxdur. Çünki xalq prezident seçəcəksə, bu qədər səlahiyyətlə xalq seçkisinə getmək mənası yoxdur. Üstəlik, xalq seçkiləri siyasiləşdirir, istər istəməz. Parlamenti də xalq seçir, prezidenti də xalq seçir. Legitimliyin mənbəyi ikisini də eynidir. Onda belə çıxır ki, yenidən biz böhrana girməli olacaq. Prezidenti parlament seçəcək. Parlament tək palatalı olacaq. Amma onun yerlərinin sayını biz çoxaltmağı düşünürük proqramımızda. 200 nəfərlik parlament nəzərdə tutulur. Onun yarısı, yəni 100 nəfəri majoritar qaydada seçiləcək. Yəni hər ölkə 100 dairəyə bölünəcək və hər dairədən bir nəfər seçilməli olacaq. Və 100 nəfər də proporsional seçki sistem qaydasında artıq partiya səhvləri ilə və onu da bilirsiniz. Artıq bütün ölkə vahid bir seçki dairəsi halını alacaq. Parlament seçkilərində qalib gəlmiş partiya, əgər yetərli qədər say ala biləcəksə, tək başına iqtidar ola biləcək və o partiyanın rəhbəri normalda baş nazir olur, prezident onu təyin edir və onun təqdimatı ilə də digər nazirlər təyin olacaq. Əgər heç bir partiyanın tək başına gəlmək iqtidarı, tək başına hökumət qurmaq qədər yer sayı olmayacaqsa parlamentdə, bunun da yolları var, o zaman koalisyon hökuməti qurulacaq və bu səfər prezident artıq növbə ilə parlamentdə daha çox səs toplamış partiyalara bu səlahiyyəti verəcək ki, koalisyon hökumət qursun və müəyyən bir sürəc olacaq. O mümkün olmadıqda parlament buraxılacaq prezident tərəfindən, yeni seçkilərə gediləcək. Bu siyasi sistem və seçki sistemi də ona uyğunlaşdırılacaq. Şübhəsiz ki, seçki sistemində çox vacib radikal dəyişikliyi biz düşünmüşük. Seçki, səs vermək artıq hüquq deyil, vəzifə olacaq. Bilirsiniz, bəzi ölkələrdə bu var bugün də. Yəni, İtaliyada var, Türkiyədə var. Seçki hüquq deyil, vəzifədir. Bunu nə üçün biz düşündük? Seçkilərdə seçici siyahları ilə saxtalaşdırılmasını əngəlləmək üçün. Siz bilirsiniz ki, ölü canlılar məsələsi var, karusellər məsələsi var, başqasının əvəzinə gəlib səs vermək təcrübələri var. Bunun iki yolla aradan qaldırma mümkün ola bilər. Bir, seçki hüququ hüquq kimi qalır səs vermək. Ancaq seçicilər hər seçki öncəsi gəlib könüllü özləri qeydiyyata dururlar. Ki, mən, məsələn, onlara da bir bəlli bir sürət verilir. 6 ay ərzində gəlib qeydiyyata durmalıdırlar. Nə qədər adam gəlib qeydiyyata durdursa, o qədərin içindən də səs vermə keçir. Mən 4 milyon deyil seçici misal, 4 milyon gəldi. Bəzi də 1 milyonu gəldi. Seçkilər o 1 milyonun içindən olması üçün. Bu Anglo-Sakson modelidir daha çox. Şəxsən mənim ürəyim daha çox bu modelə yatır. Ancaq biz onu da bilirik ki, hazırki şəraitdə bu praktik baxımından çox çətin bir təcrübə ola bilərdi. Ona görə biz düşündük ki, məhz vəzifə olsun səs vermə, səs verməyə gəlməmək də cərimə ilə nəticələnsin. O zaman artıq bəlli bir həvəs olacaq səs seçicidə, yəni o heç kimi bəyənmir, gəlsin, hamının əleyhinə səs versin, özü bilər, amma səs verməyə gəlməlidir. Bununla biz həmin o
seçki silahlarıyla, seçki silahlarıyla saxtakarlığın qarşısını almağı düşünmüşük və karusellərin qarşısını almağı düşünmüşük. Hesab edirik ki, bu həm də tədricən seçki mənliyyətini də formalaşdıracaq, necə ki, vergi ödəyicilərin. Çünki səs vermək vergilərə bağlıdır, yəni vergi ödəmək baxımından da bu vacibdir. Ola bilsin, çox uzaq bir gələcəkdə, yaxın gələcəkdə mən bunu dərsini almam. Səs vermək yenidən hüquqa çevrilə bilər. Amma bizim proqramımızda bu vəzifə kimi müəyyənləşdirilir. Ərazi bölgüsü indiki formada qalmayacaq. İndiki formada təbii ki, Azərbaycanın ərazi bölgüsü Sovet dönəmindən qalma inzibati bölgüdür. Sovet dövründə inzibati ərazilər təsərrüfat məqsədləri üçün təşkil olunmuşdur. Ordu üzərində mülkü nəzarət gücləndiriləcək və ordu üzərində mülkü idarəçiliklə, sırf hərbi idarəçilik tamam bir-birindən ayrılacaq. Yəni, məsələn, baş qərargah müdafiə nazirliyi sistemindən çıxarılacaq, ona tabi olmayacaq. Generallar tam siyasətdən kənar və hərbi məsələdə tam özlərinə, deməli, öz ixtiyarlarına buraxılmış bir strukturla çevriləcək, deməli, baş komandanlıq. Müdafiə naziri təbii ki, mülkü şəxs olacaq, yəni artıq kariyeri qurmuş bir zabit olmayacaq ki, tamam o mühitdən azad olsun və yeni baxışla, siyasi görüşlə gəlsin o vəzifəyə. Və o ancaq siyasi funksiyalar yerinə yetirəcək. Müdafiə Nazirliyinin də təbii ki, bütün içində xüsusi sir daşıyıcıları və hərbi bilikləri tələb edən işlərdən başqa, təbii ki, bunlar bilirsiniz xüsusi əməliyyat və dövlət sirri tələb edən departamentlər bütün müdafiə nazirlərində var. Amma normalda əksər işlər ictimaiyyətə açıq, mətbuata açıq, internet saytda məlumatları paylaşan bir strukturla çevriləcək. Və təbii ki, Ali Başkomandan prezident olacaq, yəni mülki nəzarətin bir ikinci mərhələsi kimi. Amma o daha çox fövqəladə hallarda, müharibələr zamanı o səlahiyyətləri yerinə yetirəcək. Prezidentin bu səlahiyyətlərini tək başına yerinə yetirməməsi üçün və yaxud onlardan sui-istifadə etməməsi üçün Təhlükəsizlik Şurası olacaq onun yanında. Orada baş nazir, müdafiə naziri, ön vacib nazirlikləri olacaq. Biz bunu geri gəlmişkən, onu gərək effektiv hökumət bölümündə deyəlim, amma biz Maliyyə Nazirliyini xüsusilə, Maliyyə Vədliyyə Nazirliyini xüsusilə gücləndirməyi düşünürük. Çünki bunlar açar nazirliklərdir ölkədə. Bütün məsələlər, bilirsiniz ki, dövlət hesabına görülən məsələ iki sualdan asılıdır. Qanun caza verirmi və büdcədə pul varmı? Ona görə daha baş nazir, baş nazirin birinci maviniz, baş nazirin mavinləri sərbəst vəzifə olmayacaq. Baş nazirin mavini hansı sahənin naziri olacaq? Bu normalda mütləq Maliyyə Naziri olur, mütləq Ədliyyə Naziri olur. Böyük ehtimalla xarici işlər və müdafiə nazirləri. Yəni, artıq bu mavinlərin sayı konkret şəraitdə uyğunlaşdırıla bilər. Amma ayrıca baş nazirdən və nazir arasında ayrıca nazir mavini, baş nazir mavini vəzifəsi olmayacaq bu əlavə yük. Qarabağın həlli ilə bağlı bu bir tərəfli bir məfsul olsaydı çox asan bir demək olardı. Amma əlbəttə ki, burada müxtəlif bağlantılar. Amma eyni də, təbii ki, danışıq davam ediləcək. Danışıqın formatlarında dəyişiklik edilməsini biz düşünürük. Amma biz bu əmindəyik ki, güclü ordumuz olmasa bizim danışıqlarda sözümüz keçməyəcək. Düşmənin çəkinməli olduğu ordu olmalıdır. Düşmən bilməlidir ki, onun qarşı tərəf hədələyirsə, o hədəsini icra etməyə qadir ordusu var. Və o ordu tam korrupsiyadan təmizlənmiş, şərəfli bir peşəyə çevrilən bir ordu olacaq. Ona görə Qarabağ danışıqlarında da ordunun gücləndirilməsi, NATO standartına keçirilməsi ana onun vasitəsilə ediləcək. Əgər söhbət xarş edib bizi parlamentdə buraxın söhbətlisə, bu cür diyalog olmadı. Bu bir məna. Eyni şeydə digər müxalifət partiyaları. Təbii ki, dairədə rəqabəti sağlamlaşdırmaq üçün ola bilsin taktiki danışıqlar ola bilsin digər müxalifət partiyaları. Amma biz onlarla bloklaşmağı düşünmürük. Heç bir müxalif partiyayla biz blok qurmayacaq. Ancaq, yenə deyirəm, barədə artıq namizədlərimiz digər namizədlərlə rəqabəti sağlam təmin etmək üçün ola bilsin taktiki anlaşmalar mümkündür dairədə.
hansısa ola bilsin, mümkün ola bilsin. Əgər biz görsək ki, ümumi müxalif məqsədlər üçün kimisə daha güclü namizədi var, biz tam ki, o dairədən çıxıb başqa dairədə öz namizədimizi verə bilərik. Ancaq bu da bugünün özündə az ehtimal kimi görünür. Amma hər halda ehtimal ki, biz bunu istisna etmirik. Amma blok şəklində biz heç bir partiyayla birləşmirik. Bir əlavəm var, sonra ikinci sual verərsən. Mən elan elədim, Zeytin bəy gəlməmişdən öncə dedim bu məsələni ki, biz namizədlərimizi öncədən elan edəcəyik. Yəni, uyğunlaşmaq istəyən və yaxud da hansısa bir danışıqlar aparmaq istəyən qarşı tərəfdən gələn təkliflərə bağlı olacaq. O təkliflər nədən ibarətdir? Amma qırmızı xətt odur ki, heç bir blokda iştirak etmir. Sadəcə, ölkənin demokratikləşməsini istəyən qüvvələrlə müəyyən taktiki dairə səviyyəsində danışıqlarda iştirak edə bilər. Onun heç bir problemi yoxdur. İqarın həbsi əlbəttə ki, bizim üçün problemdir. Bizim çox işimizi yubatdı. Ən azı elə ünsiyyəti əngəlləşdirir. Çünki idarə heyətinin sədri kimi İqarın bütün məsələrdən xəbər olması vacibdir və xəbəri də var. Öz təkliflərini verməlidir. Biz elə bir ki, təsəvvür edirik ki, sənəd göndəririk, o oxuyur. O da orada vəziyyətə uyğundur. Bilirsiniz ki, bilir görsən, gec olur, görsən tez olur, sənəd tez çatır, gec çatır. Oradan çıxarmaq, gətirmək çətin olur, görmək, görüşmək. Onun təklifləri aldı, idarə heyətinə müzakirə. Yəni, bu ünsiyyət xeyli dərəcədə yubandı. Yəni, İlqarın azadlıqda olması ilə heç şübhəsiz ki, bu çox tez görülə biləcəkdir. Üstəlik, İlqarın şəxsiyyət etibarilə tanınması, onun siyasi deməli, təcrübəsi öz-özlüyündə bir resursdur və məsələn, həm istər medianın diqqəti baxımından, istər digər beynəlxalq təşkilatlarla, səfirliklərlə və yaxud digər partiyalarla danışıqlarda yəni, İlqar şəxsən iştirak edə biləcəkdir. İndiki halda isə bu biraz mərhələ olaraq qırılır, çünki biz gedirik, danışırıq, məlumat toplayırıq, sonra İlqarı ötürürük, sonra daxildə məsləhətləşmə təşkil edirik. Yəni, biraz uzanır bu proses, dərkləməz vaxt etkisidir. Və nəhayət əlbəttə ki, İlqar bizim prezidentliyə namizədimizdir. Bu il olmalıydı, amma siyasi əngəllər törətdilər, qeydiyyat almadılar. 2018-də bizim müzakirəsiz bugün yəni bizim namizədimizdir realın. Bir sadəcə məsələ var, İlqarın İdil Məhkəməsi nəyə nəticələnəcək? Bu bizim əlimizdə olan bir şey deyil, biz o prosesə nəzər edə bilmirik. Təəssüf ki, prosesin özü də qanuni yollarla getmir ki, deyəsən ki, bunun nə gözləmi olar?